Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar, hörmətli izləyicilərimiz. Bugün sizə Xırdalanın mərkəzindən bir mənzil təqdim edirəm. Mənzil 84 kvadrat metr sahəsi var. 13 mərtəbəli binanın 13-cü mərtəbəsidir. 84 kvadratdır, qanunu 2 otaqlı mənzildir. Gördüyünüz kimi belə suaqlı mənzildir. Demək burada, gəl mənzili mən sizə göstərim. Göstərə-göstərə izah edeyim. Və mənzilin giriş hissəsi buradandır. Burada belə bir girişi var. Üstü gördüyünüz kimi beton deyil, çornu puldur. 13 mərtəbədir mənzil. Bina 13 mərtəbədir. Lakin bu üstü beton olmamağına baxmayaraq, bura mansar sayılmır. Yəni mən özüm bir dəqiqə hal-hazırda onun sənədinə baxdım. Qəbul aktında, dövlətdən qəbul aktında yazılıbdır ki, 13 mərtəbəli bina. Yəni, bura mərtəbə sayılır. Bir də ki, konkret kupçalıdır. Yəni, kupçanı bir aya alacaq, nə bilim, 15 günü alacaq, yox. Siz alıram desəz, 3 gündən, 4 gündən sonra kupça keçir sizin adınıza. Yəni, bütün qonşuların burada bu mərtəbədə neçə mənzil varsa, yəni əksəriyyətində artıq kupçası var. Alıblar, kupça da alıblar, yaşayırlar ya da kimsə də təmir edir. Bura mətbəxtdir. Bir də ki, burada tavan hündürdür. Çox hündürdür. Yəni tavan burada haradasa 3 metr, 4 metr tavan var burada. Yəni döşəmə biraz qalxacaqdır. Tavan biraz enəcək, belə deyək də. Orada İzolyasiya zad vurulandan sonra istər-istəməz tavan biraz enəcək. Döşəmə də pol vurulanda döşəmə də biraz qalxacaqdır. Yəni tam normal bir ev mənzildir. Sadəcə onu da deyim ki, sizə bir mərtəbə lifti piyada qalxmalısan. Bura ev bağlıdır. Açıb sizə göstərə bilmədim balkonu. Buradan iri balkonu var. Və bəzi insanlar var ki, burada mənzil sahibləri bu divarı arakəsməyə götürüblər. Şüşəni birbaşa balkondan vurublar. Və burada hamısı daxil olubdur. Elə bir ki, C-yə daxil olubdur. Mətbəxə qatılıbdır. Çünki burada beton yoxdur, beton. Gördüyünüz ki, bu qırmızı kərpişlərdir. Götürülür və şüşəbənd yığılır elə bir ki, o balkondan. Və nəticədə bu mətbəxin də ölçüsü xeyləm artır. 84 kvadratdır. 45 min manata satılır bura. 45 min manata. Belə deyək də 15 min manat da buranın təmirinə sizin xərciniz çıxacaqdır. 15 min manat. Yəni əslində bunun elə bir ki, beton vəziyyətə gətirilməsi deyək. Yəni bunun izolyasiyası. Alçıfana qədər sizin ola burada ardası 2 min manat xərciniz çıxacaqdır. Alçıfana qədər 2 min manat xərciniz çıxacaqdır. Çünki izolyasiya vurmaq lazım bura. Bu bir ikincisi də ki, bunun üstündə kırışa var əlavə elə. Yəni, bura çardaq deyil də, bura mənzildir. Bunun üstündə çardağı var. ₺45.000 manata. ₺15.000 siz buranın elə bir ki, kim alsa, təmirinə pul xərcləyəndə mənzil gəlir çıxır olur ₺60.000 manata. Kupçalı 84 kvadrat mənzil gəlir çıxır ₺60.000 manata. Bəs, buranı da aça bilmədim. Yenə bayrə çıxa bilmədim buradan. Və buranı rahat da siz 3 otaq kimi yeri gələndə təmirdə edə bilirsiniz. Ən əsası bura prixoji kimi qalar. Prixoji kimi. Siz bu divarı buradan götürə bilərsiniz. Gördüyünüz bu divar ki var. Bu divarı buradan rahat çıxarda bilərsiniz. Və nəticədə buradan qapı qoyanda sizin belə böyük bir zalınız olar. Belə böyük bir zal olar burada. Yəni çox şey eləmək olar burada sözünə çıxıb. Onu kim alar? İnşallah özü necə istəyər, elə də eləyər. Xırdalan tam mərkəzinədir. Yaxında xəstəxana. Heç birimizin işimiz düşməsin ora. Çox yəni ki, bu pəncərlərin hamısı dəyişilməlidir.
Yaxınlıqda xəstəxana var, yaxınlıqda məktəb var, bağça var. Yaşamaq üçün bütün şərait var yaxınlıqda. Görə buradakı pəncərəni aça biləcəm. Bunu açmaq təhlükəlidir. Açmayın. Görüntü göstərim sizə buradan. 85 kvadrat mənzil 45 min manata kopçası həmən alırsınız. Yəni biz burada alqı satqı eləyirik. 3 günə kopça sizdədir. 15 min manat da sizin təmirə xərciniz çıxacaqdır. Buradan çıxımdan buranı göstərim sizə. Burada hazırda təmir gedir. Yəni cəmaat təmir eləyir. Ona görə bəzi artıq əşyalar var. Burada yaşayır, bax, ailə görürsünüz. Təmir də eləyirlər. Düz, normal yaşayırlar burada. Təmir eləyənlər də çoxdur. Bu evdən çıxan bu zirzəbildi qalıb burada. Göstərim sizə. Üç 5 mərtəbəli binaların ətrafındadır mənzil. Buradan belə gedəndə köhnə bazara tərəf gedir. Yəni yer də əla yerdir. Kim olar Allah xeyir versin. Bir mərtəbə aşağı düşəndə gedib liftə çıxırsan. 45 min manata 84 kvadrat mənzil gəlir düşür kvadrat metri 535 manata çıxır. Bir mərtəbə aşağıda 700 manatdan ucuz vermirlər bu mənzili. Bir mərtəbə aşağı düşüb aşağıdan alacağım deyəndə, yəni tutalım 11-ci mərtəbədən, 12-ci mərtəbədən alıram deyəndə 700 manatdan aşağı verilmir. 11 kvadrat metri. Ancaq bu indi axırıncı mərtəbə olduğu üçün və üstü beton olmadığı üçün, lift bura qalxmadığı üçün bu kvadrat metri gəlir çıxır 535 manata. Yəni sizin 5 manat, nə bil 5 min, 6 min, 7 min pulunuzdan çatmasa onu yana aylara bölə bilərik. Yəni problem yoxdur. Mənzilin sahibi ilə danışaram. Mənzilin sahibi ilə danışaram. Çatmayan 5-6 mini gözləmək olar. Belə 45 mindir nağdı alan olsa isə yüngül endirimdə etmək olar. Linkdə əmlakçının nömrəsi olacaq. Əmlakçı ilə danışın. Gəlin mənzilimizə baxın. Siz də evinizi, torpağınızı, mülkünüzü satmaq istəsəz, bizə müraciət edin. Biz sizə satmaqda yardımcı olaq. Əvvəl biz yalnız Xırdalanla işləyirdik, amma indi Bakının harası olursa olsun, biz satışına, yəni satışıyla məşğul oluruq. Reklamı ilə də məşğul oluruq, satışıyla da məşğul oluruq. Sonra xahiş edirik ki, yəni bizə bir siz də dəstəyinizi şərh yazmaqla, videomuzu bölüşməklə, öz layıqlarınızla bildirəsiniz. Hələlik bu qədər, sağ olun.